Dözəcəyə hicran ölü deyil ki, unutmadı gözlərini gözlərim, mənim gözüm sənin gözün deyil ki, o yerləri naxışlayır izlərim, mənim izim sənin izim deyil ki, yalanlara öyrətmədim dilimi, mənim dilim sənin dilin deyil ki, hər yetənə uzatmadım əlimi, mənim əlim sənin əlin deyil ki. Uçub getdin, sazaq düşdü könlümə, mənim qəlbim sənin qəlbin deyil ki. Sən gülüşsün yaranıbsan, inləmə, mənim qəmim sənin qəmin deyil ki. Sən qaraltdın, mən ağartdım saçımı, mənim saçım sənin saçın deyil ki. Eşidənlər bağışlayar suçumu, mənim suçum sənin suçum deyil ki. Yerə düşdü, odlu sözüm közərdi, mənim sözüm sənin sözün deyil ki. Qarşıladıq, dil sustu, üz qızardı, mənim üzüm sənin üzün deyil ki. Sən yolunu dəyişdirdin bir səhər, mənim yolum sənin yolun deyil ki. Bu hicrana dözəcəyəm bir təhər, dözəcəyəm hicran ölü deyil ki. Bu hicrana dözəcəyəm bir təhər, dözəcəyəm hicran ölü deyil ki. Hicran ölü deyil ki. Dinlədiyiniz üçün çox sağ olun, təşəkkür edirəm, əziz dostlar, kanalımızın dəyərli izləyiciləri, bəyəndiyiniz şeirləri like etməyi və YouTube-da İlqar Unuslu kanalına abunə olmağı da unutmayın. Gözəl günlər, xoş arzular, xoş istirahətlər diləyi ilə sağ-salamat, xoşça qalın.